xanım sevər. Nəğməkar şairəm. Xanımın qabağında başqa mızzad yoxdur. Xanım sevər. Məndə gedir, yoldaşım adı xanımdır, amma əsl adı Um xanımdır. Mən ona deyirəm, Meşəd Um xanım. Salamlayırıq. Öpürəm səni, Meşəd Um xanım. Allah sənə nənən qədər ömür versin. Amin, amin, amin. Necə sizə gözəl baxırsa, necə sizi gözəl sevirsə? Nə bilim, valla. Yox, mən özüm ona sevib almışam, söz yox. Bir qərət eləmişəm də, almışam da. Bu kişi ki aldı, sonra boşadı ya. Mən o kişiyi çox pis baxıram. Necə ya, sən sevib alırsan, sonra boşuysa onu. Sizin yoldaşınız necə gözəldir, çox gözəldir ama. Mən dibirəm gözəldir ki, gözəl olmasaydı, mən onu alırım. Mənim konfet kimi kişi onu alıbsa, konfet özdür ya. Əli bəy, bu sizlə bir evdir. Kim özlə konfetdir ya? Əli bəy, sizlə bir evdir necə yola gedir yoldaşınız? İt bir şeylə necə yola gedir? Heləcə. Bax, inandırırsak, bu zaman qoy, mən elə adamlar, nə var onu da deyirəm. Bilsən, nə tərdir? Bizi bağlayan, əvvəldən düz qonşu olmuşuq, 15 yaşından yanımda deyə, 15 yaş, qapı qonşu, ki qonşu olmuşuq, düzdür, mən 5-6 yaş böyüyüm ondan. Sözüm nədir? O qədər qızlar sevirdilər məni, inanın mənə ki, Allah haqqı, özü hətta yandırır ikisi. Alınmayıb da, bir də alınmam da, necə? Bu məndən necə yapışdı ki, əlli? Bax belə, anama da, o qədər anamı çox istəyirdi ki, anam da yox, mən bunu alacaq. Başqa qız mən istəmirəm. Anamın sevgisini qazandı. Əsas odur, anamın sevgisini qazandı, sonra mənim sevgimi qazandı. Bax, bu deyə məsələ. Zaman uşağımda 20-21 yaşım var. Neyse, onda yox. Amma mən sorular, mən o vaxtı keçmişdə də olub, bizim müəllimlər boşayıblar, gedib zaman qız alıblar. Mən pis baxırdım o vaxtda. O vaxt. Sonra gördüm ola, mən də həmin o yaşdayam, o başdayam. Dedim ola, mən onların səhvini eləməməliyim. Əgər mən çıxıb efirə düzgün danışıramsa, mən çıxıb efirdə deyirəm, ailə müqəddəsdir, həd demirəm, amma eləyirəm bularsa, özgələrini qınayıramsa boşatdığına görə, bir dənə yox, 4 dənə arabat boşayır, 3-ün boşayıb 4-üncüsünü alır. A, bəsdir də, özün də xalq ərsidir, əyib də axı, olmur axı, bu bir, ikinci. Axını deyin də, Əli bəy, həmişə, bax, dürüstlük gəlsin. Ölüblər axı, ölərdə çəkibirlər axı. Ölüblər? Hə, gediblər həyatda. Sizin üçün ölüblər, yoxsa ölüblər? Yox, həyatda yoxdurlar, doğrudan ölüblər, yoxdurlar. Əbülfət Əliyev ölüb. O da boşanmışdı. Gelib zaman qızam. Ölün dalınca danışmıyor. Danışmırlarım da, o da qoy, çəkmirəm. Buradan deysən çək, mən də deyirəm çəkirəm. Çəkmə deysən çəkmə, o birisi deyil mənəm də, ağzım deyil, mən düz sözü, saxlaya bilməm düz sözü. Nə var onu da deyirəm, nə demək istəyirəm, mənim o sözüm, o demək deyirəm, həyat, hər kəsə öz həyata, öz baxışı var. Amma mən kişi kimi başlayıram, baxıram, ne üçün? Onlar da kişi sayırı özünü, dırnaq arasın. Amma onlar fikirləşmirlər ki, özlərindən sonra uşaq qoyublar. O uşağın neçə dənə dədəsi olacaq? Uşağın bir dənə dədəsi, bir dənə anası olar. Mən belə baxıram həyata. Əgər o elə döyürsə, o ailə döyür. Mənim uşaqlarım olmasaydı, mən bu yoldaşımla çoxdan ayrılmışdım. Bir sən niyə? O da hissdir, ikidən qoçsun başı qazanda qeynəmir axı. Amma o uşaqlar bizi elə birləşdirib ki, qızım, oğlum, Allah sinkilər saxlasın, nəvələrim. Günü-gündən biz bırışsaq da, boğuşsaq da, nə bilim, nə olsa da, bir şey olanda uşaqlara, evdə mən Aliqdir, Aliq, uşağın başına iş gəlib, tez bura çatdırırız, misal üçün, misal da. Hə, üst bir yaqdan qırmışıq, eləmir bizi, getdim elə.